Əli Kərimli məhkəmə prosesinin süni şəkildə uzadıldığını bildirir. Şimali Koreya, Koreyalar arası yolların şimal hissəsini dağıtmağa hazırlaşır. İsrail Qəzanın mərkəzinə hava hücumu həyata keçirib. İndi isə daha ətraflı. Oktyabrın 14-də Bakının Nəsimi rayon məhkəməsində Aydın Aliyevin Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimliyə qarşı xüsusi ittiham qaydasında verdiyi şikayətə baxış davam etdirilib. Əli Kərimli məhkəmə prosesinin süni şəkildə uzadıldığını bildirir. Oktyabrın 14-ü Nəsimi rayon məhkəməsində AXCP sədri Əli Kərimlinin növbəti məhkəmə prosesi keçirilib. Əli Kərimli Cinayət Məcəlləsinin 147.1 böhtan maddəsi ilə ittiham olunur. O deyir ki, ittihamlar onun müxalif fəaliyyəti ilə bağlıdır. Mənim bu məqsədim, bu fəaliyyətim hansı qanunları pozur? Konstitusiya ciddimi? Yox. Qanunlara ciddimi? Yox. O zaman niyə görə mənim partiya sədri olaraq, İlham Əliyevin rəqibi olaraq günün bu məhkəmələrdə keçməlidir? Niyə görə? Niyə görə mənim ofisimin qapıları qaynaq edilməlidir? Digər ofisimin partladılmalıdır? Niyə görə mənim 18 il pasportum olmamalıdır? Niyə görə 4 il ərzində internetdən məhrum olmalıyam? Niyə görə mənim ardıcıllarım kütləvi şəkildə həbs olunmalıdır? Ancaq ona görə ki, bəli, mən açıq bəyan edirəm ki, bu hakimiyyət Azərbaycan xalqını idarə edə bilmir və onu dəyişmək lazımdır. Partiya sədri əlavə edir ki, məhkəmənin qərarı onun əleyhinə olarsa, bu Azərbaycan hakimiyyətinin nüfuzuna da zərər vuracaq. Bunu gözə alacaqsa Azərbaycan hakimiyyəti buyursun bu qərarı versin. Biz istənilən situasiyada Azərbaycanda haqq, ədalət, demokrat yolunda mübarizəmizi davam elətdirəcəyik. Mən xalqımızdan əminəm, cəbhədaşlarımdan əminəm. O siqnal verən adamlar, onlara tapşırıq verənlər başa düşməlidirlər ki, biz həqiqətləri deyirik. Və o həqiqətləri bizə deməyə məhkəmələr, polislər, hətta azadlıqdan məhrum etmə cəzası ilə bizə onu qadağan eləyə bilmirlər. Siqnalla nə qadağan eləyəcəksiniz? AXCP sədri bu ittihamı özünə qarşı represiv addım kimi qiymətləndirir və qəbul eləmir. Azərbaycan hakimiyyəti isə bir qayda olaraq ölkədə insanların iradəsinə görə təqib edilmədiyini, siyasi sifarişlə məsuliyyətə cəlb olunmadığını deyir. Gülzar Məmmədli, Amerikanın səsi üçün. Cənubi Koreya bazar ertəsi bildirib ki, Şimali Koreya artıq istismarda olmayan Koreyalar arası yolların şimal hissələrini məhv etməyə hazırlaşır. Şimali Koreya, Cənubi Koreyanın onun ərazisi üzərində dronlar uçurtduğuna dair iddiaları səbəbilə iki rəqib ölkə arasında gərginlik artıb. Yolların dağıdılması, lider Kim Jong-un'un Cənubi Koreya ilə əlaqələri kəsmək, onu rəsmi olaraq ölkəsinin əsas düşməni olduğuna dair mövqeyini möhkəmləndirmək və Şimali Koreyanın Koreyaların sülh yolu ilə birləşməsini nəzərdə tutan 10 illiklər boyu davam edən hədəfindən imtina etmək istəyi ilə uyğundur. Cənubi Koreya ordusu bazar ertəsi bildirib ki, onlar Şimali Koreyada yolların sökülməsinə hazırlıq kimi görünən müxtəlif fəaliyyətləri müşahidə edir. Onlar yollarda siperlər quraşdırıb və onların arxasından yolları partlatmağa hazırlıq görürlər. Cənubi Koreya Birgə Qərargahları rəisi Lee Sang-jun briefingdə deyib. O bildirib ki, yolların sökülməsi bazar ertəsindən başlayaraq həyata keçirilə bilər. Lee deyib ki, Cənubi Koreya ordusu inanır ki, Şimali Koreya həmçinin kosmik raket buraxmağa cəhd edə bilər ki, BMT bunu qadağan olunan uzaq mənzili raket texnologiyasının sınaqdan keçirilməsi olaraq görür. Lee deyib ki, Şimali Koreya Seula təzyiqi artırmaq üçün qeyri-müəyyən kiçik təxribatlar apara bilər. Şimali Koreyanın yolların nə qədər böyüklükdə bir hissəsini dağıdacağı bəlli deyil. Bunlar Şimali Koreya bu yaxınlarda Cənubi Koreyanı bu ayı 3 dəfə Pxenyan üzərinə propaganda vərəqələri atmaq üçün dronlardan istifadə etməkdə ittiham etməsindən və bu yenidən baş verdiyi halda cavab verməklə təhdid etməsindən sonraya təsadüf edib. Cənubi Koreya dronlar göndərib-göndərmədiyini təsdiqləməkdən imtina edib, amma xəbərdarlıq edib ki, vətəndaşlarının təhlükəsizliyinə təhdid yaransa, Şimali Koreyanı sərt şəkildə cəzalandıracaq. Dünyaya baxış proqramını izləyirsiniz. Fələstinli həkimlərin bildirdiyinə görə, İsrailin bazar ertəsi həyata keçirdiyi hava hücumu Deir Əl-Bəlahdakı xəstəxananın ərazisində azı 3 nəfərin ölümünə, 40 nəfərin isə yaralanmasına səbəb olub.
Qəzzanın Səhiyyə Nazirliyi zərbə nəticəsində xəstəxana binalarında və müharibə zamanı didərgin düşmüş fələstinlərin ərazidə istifadə etdiyi çadırlarda güclü yanğın baş verdiyini bildirib. İsrailin hərbi qüvvələri dinç sakinlər arasında gizlənən militantlara hədəf aldığını bildirib. Hücum İsrailin Nüseyrətdə məcburi köçkünlərin yaşadığı məktəbə az 15 nəfərin ölümü ilə nəticələnən növbəti zərbəsindən bir neçə saat sonra baş verib. BMT-nin Fələstinli Qaçqınlar üzrə Agentliyi bazar ertəsi Qazı zolağında daha bir dəhşətli gecə deyə bildirib. Agentlik, məktəbin bazar ertəsi poliomielit peyvəndi vurulması üçün istifadə olunacağını deyib. Avropa İttifaqının Xarici Siyasət Komissarı Joseph Borrell, bazar ertəsi İsrail qüvvələrinin Livanın cənubunda bir neçə BMT sülh məramlısının yaralanmasına səbəb olan hücumlarından ciddi narahatlığını ifadə edib. BMT-nin Livandakı müvəqqəti qüvvələrinin Ramiyadakı sülh məramları bazar günü İsrailin 3 alaydan ibarət əskərinin Livana keçdiyini müşahidə etdiklərini bildirib. BMT missiyası İsrailin 2 tankının əsas girişi dağıdaraq əraziyə zorla daxil olduğunu bildirib. Bu, cümə axşamından bəri azı 5 sülh məramlının yaralanması ilə nəticələnən bir sıra insidentin sonuncusu olub. ABŞ Müdafiə Naziri Lloyd Austin bazar günü İsrailin Müdafiə Naziri Yoav Golantla telefon danışığı zamanı məsələni müzakirə edib. Pentagon bildirib ki, Austin İsrailin UNIFIL qüvvələri və Livanın silahlı qüvvələrinin təhlükəsizliyini təmin etmək üçün bütün lazımi tədbirləri görməsinin vacibliyini vurğulayıb. İsrailin baş naziri Benjamin Netanyahu bazar günü BMT-ni sülh məramlarını Livanın cənubundakı təhlükəli zonadan çıxarmağa çağıraraq, Hizbullah militantlarının İsrail ilə davam edən döyüşlərdə onlardan insan qalxanı kimi istifadə etdiyini iddia edib. Müxtəlif millətlərdən olan təxminən 9500 əskərdən ibarət UNIFIL missiyası İsrailin 1978-ci ildə Livana müdaxiləsindən sonra yaranıb. Hazırda missiyaya İsrail və Hizbullah arasında 2006-cı ildə 33 günlük müharibəyə son qoyan atəşkəs rejiminə nəzarət etmək tapşırılıb. İsrail hərbi qüvvələri bazar günü Livandakı Hizbullah silahlı qruplaşmasının dron hücumu nəticəsində 4 İsrail əskərinin öldüyünü, 7 əskərin yaralandığını bildirib. Və sonda, 20 ilə yaxındır ABŞ-da yaşayan Azərbaycanlı sahibkar Hüseyn Kərimov 5 müxtəlif sahə üzrə ixtisaslaşan və 160-a yaxın insanı işlə təmin edən tikinti şirkətini qurmağa müvəffəq olub. O bildirir ki, Birləşmiş Ştatlara köçənə qədər topladığı təcrübə burada uğurlu olmağında böyük rol oynayıb. Mən Azərbaycanlı olsam da, yəni bu Amerikadan bu Braziliyaya gedəndə, Amerikadan bu İspaniyaya gedəndə, bu Amerika adını eşidəndə bunlarda böyük maraq oyanır. Hüseyn Kərimov 20 ilə yaxındır ki, ABŞ-da yaşayır. Bu müddət ərzində o, 5 müxtəlif sahə üzrə ixtisaslaşan və 160-a yaxın insanı işlə təmin edən tikinti şirkəti qurmağa müvəffəq olub. Deyir ki, Birləşmiş Ştatlara köçünə qədər topladığı təcrübə burada uğurlu olmağında böyük rol oynayıb. 2005-də gəldim. Eyni vaxtda da bura gəlməmişdən əvvəl daha Bakıda da bizneslə məşğul olmuşam. Müəyyən təcrübə orada var. Sonra ondan sonra Moskvada yaşamışam. Orada da müxtəlif bizneslərlə məşğul olduğuma görə müəyyən təcrübə olub. Həmişə fikirləşmişəm ki, bizə müəyyən vaxt verilib də. Məsələn, gündə 8 saatdır, gündə nə bilim 10 saatdır. O vaxtı hansı biznesə qoymalıyam ki, mən, yəni onun əvəzinə layiqli olsun. Çünki fərqi yoxdur. Böyük biznes, balaca biznes, yəni balaca restoranın olsun, yəni bir ya da böyük bir korporasiya apar, onun stresi o eynidir. Yəni eyni problemlərlə üzləşirsən, eyni stresdir. Onun həmişə fikrimdə var idi. Sonra eyni vaxtda da bura gələndən sonra gördüm ki, burada tikinti daha çox maraq var. Tikintiyə daha çox maraq olduğuna görə green kartımı gözləyirdim. Green kartımı alan kimi Moskvada bu daş işi ilə olan, yəni dost tanışlarım var idi. Onlarla əlaqədə yaradıb bu daş biznesini başladım. 2008-də yəni bir iki dənə konteyner gətirdim ki, bu daşı başlayaq. Biz bu yəni bu işi başlayandan biraz problemlər də baş verdi. O 2007-2008-də bu ekonomi crash oldu da. 2008-ci ilin maliyyə böhranı həm ABŞ-da, həm də dünyanın demək olar ki, hər bir yanında iqtisadiyyatın və biznesların tənəzzülünə səbəb oldu. Amma Hüseyn Kərimov deyir ki, bütün çətinliklərə baxmayaraq ABŞ iqtisadiyyatı qısa müddət ərzində özünə qayıtdı. O əlavə edir ki, problemlərin növündən və miqyasından asılı olmayaraq biznes adamları müxtəlif streslərin öhdəsindən gəlməyi bacarmalıdırlar.
Streslər biraz fərqli olur. Məsəl üçün, biznesə başlayanda tamamilə başqa streslər olur. Yəni, sən hər şey təzədir. Məsəl üçün, müəyyən inkişaf gedəndən sonra ilin axırı nalog gəlir. Sən görürsün, gəlirin yarısını verməlisən. O biraz səni stresə salır. Sonra, yəni o belə, yəni əsas stres baş verir informasiya olmamaqdan. Düzgün o qədər maliyyə yoxdur ki, keyfiyyətli işçiləri işə götürmək. Düzgün komanda yığmaq. Marketingi düzgün eləməmək. ABŞ-da son 3 il ərzində inflyasiya nəticəsində ev satışı zəifləyib. Bu da tikinti sektoruna təsir edib. Amma Hüseyn Kərimov deyir ki, iqtisadiyyatın durumundan asılı olmayaraq çıxış yollarını tapmaq biznes adamlarından asılıdır. Proqramlarımızı bizim web saytımız amerikansesi.org'dan izləməyi unutmayın. Ən son məlumatları bizim Instagram hesabımızdan da əldə edə bilərsiniz. Amerikanın səsi, azad mətbuata çıxış məhdudan atıra informasiya çatdırmaq üçün bütün sosial media vasitələrindən aktiv şəkildə istifadə edir. Instagramda bizi Amerikanın səsi yazıb axtarıb izləyə bilərsiniz. Bundan əlavə, Amerikanın səsinin Telegram kanalını da izləməyi unutmayın. Gündəlik xəbərlər və məlumatlar digər sosial media vasitələrlə yanaşı Telegram kanalımızda aktiv şəkildə yayılmaqdadır. Telegramda VO Azərbaycan adlandıraraq kanalımızı abunə olmayı unutmayın. Amerikanın səsinin efirindən mən Bayram İskəndərov bu gün sizinlə sağollaşıram. Hələlik.